Cələbatda təhsil layihələrinin təqdimat mərasimi keçirilib. Cələbat rayonunda Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 5-ci qrad müsabiqəsində qalib olmuş layihələrin təqdimat mərasimi keçilib. Təqdimat mərasimi rayonun Heydər Əliyev mərkəzində baş tutub. Tədbirdə layihə rəhbərləri, Cələbat rayon müəllimləri Elçin Abbasov, Gülər Bayramova və Farez Rızayev eləcə də rayon gəncləri iştirak edib. Təqdimat mərasimində ilk öncə "Gələcəyi kodlaşdıranlar" layihəsinin rəhbəri Gülər Bayramova çıxış edərək layihə o məqsədi haqqında ətraflı məlumat verir. Layihəmiz Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 5-ci qran pri müsahibətinin qalib layihələrindən biri olan e, Gələcəyə kodlaşdıranlar layihəsidir. Layihəmizin məqsədi şagirdlərdə kodlama, proqramlaşdırma bacarıqlarını inkişaf etdirmək və onların gələcəyə hazırlanmasını təmin etməkdir. Daha sonra Müasir müəllimin pedaqoji saytı layihəsinin rəhbəri Elçin Abbasov çıxış edərək layihə barədə məlumat verir. Müasir dövrdə e, müəllimlərimiz yaradıcı təcrübələrini bölüşməkdən ötrür. Əslində çətinlik çəkirlər, amma bizim layihəmizin məqsədi müəllimlərin pedaqoji təcrübələrini, dərs planlarını və şagirdlər tərəfindən hazırladığı tapşırıqları daha tez əlçatan etməkdən ötrür. Blog yaratmağın təmin etməkdən ötürü təlimlər təşkil edəcək. Təlimlərimiz 3 ay müddətində 30 müəllimin 30 müəllimin iştiraki ilə baş tutacaq. Həmçinin 3-cü qalıb layihə olan İnkişaf üçün intellektual rəqabət oyunları layihəsinin rəhbəri Fariz Rızayev çıxış edib. O da öz qalıb layihəsinin məqsədi və nəticələri haqqında məlumat verib layihənin məqsədi şagirdlərimizin intellektual oyunlara cəlb olunması, həmçinin də müəllimlərin intellektual onlar üçün lazım olan materialların seçilməsi, sualların seçilməsi layihəmiz Cəlləb ad rayonunda həyata keçiriləcək. Layihəmizdə Şəhid müəllim Turan Rəhimovun xatirəsinə həsr olunmuş intellektual yarışmada keçiriləcəyidir. Qeyd edək ki, layihələr Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 5-ci qrant müsabiqəsində qalib gəlib. Ayşə Məmmədli, İlqar Mustafaev Dünya TV